Neçə gündür hamımızın gözlədiyi bizim buzalı. Ateş göstərir, malları mən sizə çəkirəm sizin üçün xanımlar. Və başlayacaq təqdimata. Koftalar bugün təqdim edəcəm. Köynək saruçqalar, şalvarlar, yubqalar. Bax belə təqdimat olacaq. Gülnar xanım, biz də sizi salamlayırıq boycumdan. Gözəl xanım, sizi də salamlayırıq. Və başlayaq təqdimata. Ateş, gəl orta sıradan başdan başlayaq elə buradan. Xanımlar, bax belə bir gözəl koftamız 42-48 ölçü aralığında qiyməti, Aytac qiymətləri deyirsən? Qiymətləri 160 manat. 100 manat. Aha, davam eləyək. Bax belə bir gözəl koftamız var. Xanımlar, baxın belə bir yaxşı koftamız var. Neçəyədir? 130 manatdır. 130 manat. Hı-hı, davam edirik. Belə bir gözəl qolu işləməli koftamız var. Bir ədəddir. Davam eləyək. Xanımlar, bax, təqdim edirəm, bugün koftalarla başladıq. 110 manatdır. Belə bir koftamız var, içində markası da var. 42-50 ölçülərdə neçədir? 120 manatdır. Daha sonra belə bir zolaqlı kofta gəldi, təzə köynək. Bu da 105 manat. 100 manata xanımlar, bax, belə 42-50 ölçülərdə. Eyni köynəyin qaroxlusu da var. Krep materialdır 42-dən 50-yə qədər ölçülərlə. Növbəti belə bir gözəl sədəf düymələrlə proşva köynəyi göstərirəm sizə. Neçəyədir? 102 manata. 100 manata. 100 manata. Aha. Belə bir koftamız var xanımlar. Var. İstəyərdim biraz düzəldək qolunu başını xanımlarımız tam görsün. Aha, indi bax belə göstərək. Xanımlar 50-60 bədən giyən xanımlar üçün növbə-növ belə gözəl koftalar gəlib. Bax belə, bir-birindən gözəl koftalardır. Bottega Veneta parçasıyla. Gördüyünüz kimi lavanta tonu, sonra laymı. Biraz belə səliqəli. Xanlar, baxın, bax belə. Gözəl koftadır işləməklə. Çox qəşən koftadır, litu çıxmış. Belə bax, litu çıxmışdı qolları xanlar. Baxın, bu forum belə bir gözəl koftadır. Qiyməti? 145 manatdır. Bir də belə bir gözəl rəngi var, mint rəngi varsa düyməsi bağlısını göstər. Hı-hı. Belə bir gözəl koftadır xanımlar. Baxın, 3 rəngi də, 3-ü də bir-birindən gözəl. Biraz belə ortadan. Baxın, belə gözəl bir koftadır. Şalvarla giyinməyə, ətəklə giyinməyə gözəl bir modeldir. 42-52 ölçü aralığında 4 rəngidir xanımlar. Bax, bu da 4-cü rəngidir. Çox gözəl koftalardır. Qarşıdan yay gəlir, yaz gəlir. Əla belə bir bahar üçün zövqlə seçib podiumdan seçilə bilərsiniz. Neçədir? Bunun da qiyməti olacaq 145 manat. 145 manatdır, bəli. Bahadılar, razıyam. Hələ daha bahalları var. Görəcəksiniz birazdan. 95 manat. Podiumu izləyirsiniz. Neçədir? 95 manat. 95 manat. Onun yaşlı da var. Yaşlını da gətir, o bir tərəfdədir. Biri bura düşüb, biri ora düşüb. Xanımlar, bax, belə qəşəng koftamız var, 95 manat. Və yaşıl rəngi də çox gözəldir. Materiallar qarşısı bunlıdır. Belə bir material, batist parçadır. Belə bir əla koftadır. Hə, xanımlar, davam edək. Gürbən xanım podiumdur da, yəni... Ekonom sinif mağazalar var, izləyin də, o qədər ucuzluqlar var ki, maşallah, öldürürlər özlərini. 15 manat, 25 manat, onlara da baxa bilərsiniz də, indi podiumdur, mallarımız bəlli, qiymətimiz bəlli. Davam eləyək, xanımlar, bu cins gözəllik 42-dən 62-yəcən 120 manatdır, bax belə bir gözəl qiyimlər. Dəyərli, deyərdim, kolleksiya təqdim edirik, belə bir əla cins koftadır, saroçqadır daha doğrusu, şalvar üstü. Önünü göstər. Bax belə xanım, işləmələrlə baxın xanımlar, belə bir gözəl koftamız var. Deməli, bu modelimizin də 50-60 bədən ölçüləridir. Qiymətinə baxım, 140 manatdır xanımlar, Darkman-dəndir. Salamlayıram Gülnara xanım, salam.
Bax bu da super super koftadır. Grandi'dan təzə gəlib. Bunlar da Batisti xanımlar işləməyindədir. Qiyməti sonda deyərik. Bax belə gözəl bir koftadır. 42-dən 50-52-yə qədər ölçüləridir. Qara şalvarla, lasinlə zövqlü şalvarlar seçə bilərsiniz. Sonda bəlkə kombinlər etdim. 42-50 ölçülərdə də qiymət neçəyədir? 100 manatdır xanımlar. Salam dəyərli insanlar, bərəkətli, ruzulu inşallah. İnşallah, inşallah. Gülə xanım, kim çox sağ olun, düz yazırsınız. Raul Mələk əzizlər salamlayıram. Podiumun əzizlərini. Az öncə gördüyünüz koftanın bu rəngi də var. Şükrə xanım Qasımzadə yazır ki, salam əvəz olunmaz insan. Təşəkkür edirəm, çox sağ olun. Bax, bu rəngi də gözəldir cinslərlə giyinməyə. Davam edək. Daha sonra belə bir gözəllik gəlib. Artıq üçüncü dəfədir gəlir bu modelimiz. Belə bir əla koftadır. 100 manatdır. 42-52 ölçü aralığında. Gürka xanım yazır ki, həmişə alıram, razı qalırıq, var olun, çox sağ olun. Təşəkkürlər. İlahi xanım yazır, mallar və qiymətlər əladır, çox sağ olun. Bax, bu da yeni gəlib, əzizlər. Şolkovi Atlas belə bir gözəl bir koftadır. Bax, belə super super koftadır. 42-dən 52-yə cəndi sizin üçün təqdim edəcəm. Bugün super mallar izləyin. Vaxt olmur videolarda tək-tək paylaşım, ona görə canlı açdım. Adam hədsiz çoxdur. Mağazamızda müştəri hədsiz çoxdur. Həqiqətən, yəni, bilirsiniz ki, vaxt tapsam mütləq çəkərdim. Belə bir gözəllikdir, xanımlar. Niyə belə edirəm ki, görəsiz pirlivay şudur. Belə çox qəşən qara şalvarla giyinməyə 50-60 bədəndir. Qiymətləri sən sonda. Neçiyədir? Qiymətləri 100 manatdır. Çox sağ olun, əziz xanımlar. Təşəkkür edirəm, var olun. Hə, bu az öncə təqdim etdik, qarışıq göstərirsən, mənə də çaşdırırsan. Bunun bayaq baxdıq, yan-yana göstər. Xanlar, baxın, sini qaroxdan var və qara qaroxdan var. Bugün şalvarlı, tək şalvarlar, koftalar və ətəklər izləyəcəyik. Deməli, belə bir gözəl koftamız var. Koftamız 42 50-56 ölçü aralığındadır. 5 şalvarlarla giyinməyə gözəl bir seçimdir. Qiyməti 89 manatdır. İpək. Bax, bu da super modeldir. Bir ədəd qaldı, bu da qəşən bir modeldir. Bax, belə görsünüz, işləməklə maraqlı gözəl bir koftadır. Neçəyədir? Bunun da qiyməti olacaq 85 manat. Belə bir gözəl koftamız var, sifarişlərlə gəlir, əziz xanımlar, əla bir koftadır, 50-56 bədən ölçü aralığındadır. Qiyməti 92 manat. 92 manat, daha sonra? İki rəngidir. Hə, iki rəngi var bu gözəlliyin, 50-dən 60-a qədər ölçüləri var. Göynəndə var, cinslə giyinməyə, axşalvarlarla da giysəz gözəl görünəcək.